Kanal 13 internet televiziyası WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfindən mövqeyini işıqlandırmağa hazırıq. Bir şey diqqətinizə çatdırım ki, buyurun, bu da bizim Mingəçevir şəhərində qaşqınlara olan diqqət. Buyurun, bu da bizim qaşqınlara olan hörmət. Yanvar ayının 4-də axşam saat 8-ə qalmış radələrdə, Şünəmələ qəsəbədə qaşqınlar məskunlaşan yerdə olan yanığın zamana Rövşən Yunusovundan olan məxsus qaşqın evi yanır. Tok xəttindən göydən tökülür, linalar evin belinə yanır. 40 dəqiqədən sonra 1 kilometri məsafəni 40 dəqiqədən sonra pajarını gəlir. Şıx idarəsində heç bir dejurni yox, günah da özlərinin ki, pasiyansiyadan şıx söndürülmür. İççi yox, dejurn yox, heç bir heyət yoxdur. Ancaq Mingəçevir şəhərin polis şöbəsinin işçiləri tökülüb, pajarını gətirən polis əməkdaşları, sahə müfəkkirləri, təşəkkür edirəm, onların hesabına şıx söndürüb, pajarını gəlib. Deməli, qaşqınlarla Mingəçevir şəhərində heç bir orqan maraqlanmır. Buyurun, bir aydır. Bir maraqlanan yoxdur ki, görən qaşqınların evi yandı. Bunlar haradadır ki, nədir, nə iş görürlər? Niyə yandı, səbəbi nədir? Pajarın tədqiqatı gəlib, öz bildikləri kimi iş tədqiqat aparırlar. Özlərinə qıraqdan adam tapırlar ki, bizim xeyrimizə izahat verin, bizə kömək edin, özlərini aradan çıxarsınlar. Şıx dairəsi yenə həmçin. Başa düşmürəm, bilmirəm ki, bu cəmatı, bu prezidentimizin bu boyda millətə, qaşqınlara, bu boyda Azərbaycan xalqına göstərdiyi dəstək, göstərdiyi diqqəti ya bu xırda məmurlar nəzər almır. Bu xırda məmurlar niyə bu boyda öz başınalıq edirlər? Niyə bu boyda öz bildiklərinin dalınca gedirlər? Pajarın deyir ağam mənəm, şıqlarəsi deyir ağam mənəm. Heç bir dənəsi bu boyda camat, heç vicdanı almaq olar ki, bu camat deməli polis orqanları vaxtında çatdır şıqlarəsini. Pajarını gətirməsəydi, umumi 10 dənə ailə yanıb məhv olar.